Salam hörmətli izləyicilər. Mən Nigar Mübariz. Bugün sizə fakt yoxlanın ötən həftəsinin icmalını təqdim edirəm. Sputnik saytında dərc olunmuş məqalədə iddia edilir ki, 9 mart 2020-ci il günü ABŞ oliqarxları bazarları çökdürdülər. İddia anti-qərb propagandasıdır. Qlobal səhm bazarlarında baş verən çöküşün əsas səbəbi neft bazarındakı nəhəng düşüş idi. Bu çöküşü ABŞ oliqarxlarının etməsi barədə heç bir sübut yoxdur. Sputnik saytında dərc olunan məqalədə bildirilir ki, Moskva heç kimi təhdid etmir. İddia propagandadır. Rusiyanın 2021-ci il boyunca ordusunu Ukrayna ilə sərhədə toplaması, sonra isə ABŞ və NATO qarşısında bir sıra tələblər qoyması Rusiyanın təhdid edən tərəf olduğunu göstərir. Müsavat.com-da dərc edilən məqalədə Ərəb Baharının qərb ölkələri tərəfindən həyata keçirildiyi iddiası irəli sürülüb. İddia anti-qərb propagandasıdır. Ərəb ölkələrində 2010-cu ildən başlayan etirazların əsas səbəbi uzun illər insan hüquqları və azadlıqlarının tapdalanması, yüksək korrupsiya və yoxsulluq səviyyəsi olmuşdu. Bu prosesin qərb ölkələri tərəfindən həyata keçirilməsinə dair heç bir sübut yoxdur. Sosial şəbəkələrdə Avropada təhsil alan rusiyalı tələbələrin universitetlərdən kütləvi şəkildə xaric edilməsi ilə bağlı iddialar yayılıb. İddia anti-qərb propagandasıdır. İddia ilə bağlı yayılan şayələr bir çox qurumlara açıqlama verməyə məcbur edib. Belə ki, bəzi qərb universitetləri və təhsil təşkilatları bu iddianı böhtan adlandırıb və təkzib edib. Sputnik saytında dərc olunmuş məqalədə iddia edilir ki, beynəlxalq hüquqa əsasən Abxaziya və Cənubi Osetiya Gürcüstanın bir hissəsi deyil, Kırım yarımadası isə 2014-cü ildən Rusiyanın tərkibindədir. İddia propagandadır. Beynəlxalq hüquqa görə Abxaziya və Cənubi Osetiya Gürcüstana, Kırım yarımadası isə Ukraynaya aiddir. Buna dair beynəlxalq qurumların bir neçə qətnamələri mövcuddur. Bugünlük bu qədər. Gələn həftə görüşənədək. Özünüzü manipulyasiyadan qoruyun.